Nadir Qafarzadə isə meneceri ilə qar həsrətinə Şahdağa üst tutmaqla son qoyub. Evdə bişməyib, qonşudan da gəlməyib deyən Nadirlə Ərtoğrulun diyaloqu maraqlı anlara səbəb olub. Müğənni sonda ismarış göndərməyi də unutmadı. Əz dostlar, hal-hazırda Nadir müəllim bizdə yeri yiyir. Gözə gətirsən. Bizdə yeri yiyir. Buna baxmayaraq. Amma bizim nəslimiz ömür boyu xizəkdə böyümüşdük biz. Suşini çəngəlləyik. Suşini biz bozbaşla yemişik. Sonra o yox bizim həyətdə həmişə o meyvələr var. Bəli, bəli, olubdur, hə, mango. Mango bizim həyətdə bitir. Ömür dədə baba nəslimizdə bizdə mango yemişik, bananlar və cürbəcür o ekzotik bitkilər. Biz onunla böyümüşük, yəni. Dincəlimiz yerdə Afrikada, Amerikada, İtaliyada və Fransada. Nəslimiz oradan da axıb.